Salam əziz dostlar, bu videoda mən bildirmək istəyirəm ki, 13-cü əsrdə o dövrə kimi ən böyük imperiya yaradan Monqollar, yəni Monqol orduları 13-cü əsrdə kimlərə məğlub oldu? Ən birinci Monqol qoşunlarını məğlub eləyən Xarizmşah Cəlaləddin olub. Xarizmşah düz 5 dəfə Çingiz xanın qoşunlarını məğlubiyyətə uğradı. Ən birinci, düz bu döyüşlərdən bəziləri kiçik olub, bəziləri böyük döyüş olub. Amma 5 dəfə düz məğlubiyyət edib uğrada bilib Çingiz xan qoşunları. Birinci qələbəsi Cəlaləddinin 300 nəfərlə 700 nəfəri Türkmənistanda Monqol dəstəsini məğlub edib. İkinci döyüşdə Heyrat yaxınlığında artıq 10 minlik qoşunla, yəni atası öləndən sonra qoşunlar başladı ətrafına yığılmağa. 10 minlik qoşunla Heyrata müasirə Monqol ordusunu məğlubiyyətə uğradı, yer otuzdura bildi. Üçüncü, sonra Çingiz xana ona qarşı böyük, o 40 minlik ordu göndərir. Üçüncü qələbəsi bu ordunu iki dəfə yeniləyi idi Afqanistanda, Pərvən döyüşündə. Afqanistanda iki dəfə artıcı döyüşün məğlubiyyətə uğratdı. Demək olar ki, mənbələrdə bilir ki, 40 minlik Monqol qoşunun hamısı məhv oldu. Beşinci qələbəsi də Rey yaxınlığı, İranda Rey şəhəri yaxınlığındır Monqol qoşuna qarşı. Yeganə sərkərdədir ki, 13-cü əsrdə 5 dəfə Monqol ordularını məğlubiyyətə uğradı. Düzdür, Monqollar sonradan 12 dəfə məğlubiyyətə uğratdılar. Çingiz xan özü gəldi, Pakistanda dəhşətə məğlubiyyətə uğradı. Ordusun qalaqlanı Azərbaycana gəldi, orada dövlət yaratdı. Amma yenə də ən birinci Monqol ordularını məğlubiyyətə uğradan məhz Xarizmşah Cəlaləddin olub. 6-cı Monqolların 13-cü əsrdə məğlubiyyəti bu, yəni, Cəbə və Sabotayın ordusunun Volqa, İtil Bulqarlarına məğlubiyyət idi. 6-cı məğlubiyyət idi Monqol ordusunun 13-cü əsrdə. 14-cü məğlubiyyəti Avstriya, Avropa, Şərqi Avropaya yürüşü zamanı Monqolların 7-ci məğlubiyyəti Avstriya ilə Çex qoşunlarına məğlubiyyət idi. Yəni, bu əsas Monqol ordusunun əsas Monqol ordusunun məğlubiyyəti deyildi. Bir neçə Monqollar bir neçə dəstəklə hərəkət edirdilər. Əsas ordu macəralarını alt-üst eləsə də, amma Monqolların bir dəstəsi Avstriya-Çex qoşunlarına məğlub olub. 7-ci məğlubiyyət olub. 8-ci müqəddəs, yəni Roma, German, Alman imperiyasına Konrada məğlubiyyətdir. Onun üçün məğlubiyyətə, mənbələrdə bu bildirir ki, Monqol ordu qoşunlarına məğlubiyyətə uğradı bilsə, Monqolların 8-ci məğlubiyyəti idi 13-cü əsrdə. 9-cu məğlubiyyəti yenə Bavariya hersoqundan məğlubiyyət edir 9-cu məğlubiyyət. Bir neçə əsas ordu qələbə çalsa da Şərqi Avropada, amma bir neçə dəfə Avropalılar məğlubiyyətə uğrada bilib. Bu mənbələrdə bu bildirir. Ona görə də məhz Almanya imperiyasının ərazisindən dövr elib cənuba yürüşdən geri qayıdır Monqollar. Sonra Monqol qoşunlarının 10-cu məğlubiyyəti Bolqar çarından olur. Bəzi mənbələrdə deyir ki, bu gün ki, Monqollardan qaçan qıpçaqlar olubdur. Amma bəzi mənbələr bilir ki, bu Monqol dəstəsi olubdur. Arxadan demək olar ki, hücuma keçib Monqollar, Bulqarlar ki, məğlubiyyəti olub. 10-cu məğlubiyyəti olub. Sonradan düz Monqollar o qisası alırlar uçarıqdan. Amma Bolqar çarı məğlubiyyəti uğradı. Böyük tərəfatı uğradı bilir Monqol qoşunlarını. 11-ci Monqol qoşunlarının məğlubiyyəti Hindliləri olubdur. Dehli Sultanlığına əvvəllər 130-cu illərdən başlayaraq, o əsrin sonuna kimi Monqollar Hindistana yürüş edir dəfələrlə. Bir müddət Şimali Hindistan Monqolların əsarətində olsa da hakim altına alınır. Sonradan Dehli Sultana Monqol ordusunun surətini orada yaradır. Monqolları məğlubiyyətə uğrada bilir. 11-ci məğlubiyyət idi Monqol ordusunun. 12-ci məğlubiyyəti Monqol ordusunun Karelaları olubdur. Karelalar düzdür. Bir neçə dəfə məğlubiyyətə uğrada bilir Monqolları geri otuzdura bilir. 50-ci illərdə, 40-cı illərdə, 60-cı illərdə. Amma sonradan düzdür, 80 il düz Kariya Monqollara bac versə də, vergi versə də, amma bir müddət məğlubiyyətə uğrada bilib. Monqol ordusunun daha iki məğlubiyyəti Yaponlara qarşı olubdur. 70-ci, 80-ci illərdə iki dəfə böyük donanma çıxartmaq istədi Yaponiya, iki dəfə də məğlubiyyətə uğradı. Bir dəfə 40 minə qoşuna, bir dəfə 140 minə qoşuna, hansısa Çinlə Kariyalar da var idi. 4400 gəmidə. Amma iki dəfə düz Yaponlar Monqol ordusuna məğlubiyyətə uğrada bilir. Düzdür, bu iki məğlubiyyətlərdə də tufanın da böyük köməli oldu, dəhşətli tufan oldu. Monqol donanmasını viran elədi. İki dəfə Yaponlar məğlubiyyətə uğrada bilir.
Bir sonraki Monqolların məğlubiyyəti Vietnam, Şimali Vietnamda olan dövlətə qarşı olubdur. Düzdür, bir müddət, qısa bir müddətə Monqollara baz versələr də, amma məğlubiyyətə uğrada biliblər Monqolları sonradan Şimali Vietnam döyüşkən dövlət olub. Nəhayət sonuncu Monqolların 13-cü əsrdə məğlubiyyəti indiki İndoneziya ərazisində olan Yava adasında olan dövlətə qarşı olubdur. Düzdür, bəziləri təəccüblənə bilər, amma Monqollar hətta ora kimi də getmişdilər. Amma Yava adası hakimi Monqolları məğlub geri 30'lara. Təxminən Monqolların 13-cü əsrdə uğradığı təxminən 15 ən təsirli məğlubiyyətlər bunlar idi. Dinlədiyiniz üçün sağ olun.